Qəbələ rayonundan axıb keçən dağ çaylarında mühafizə bəndləri tikilir. Suvarılmanın intensivliyini artırmaq üçün yeni suvarma kanalları inşa edilir. Qəbələ Suvarma Sistemləri İdarəsinin əsas fəaliyyətlərindən biri Qəbələ rayon inzibati ərazilərinin və kənd təsərrüfatına yararlı torpaq sahələrinin sel sularından mühafizəsini təşkil etməkdir. 2021-ci ildə rayonda bu məqsədlə Qəbələnin ən gürsulu və sel təhlükəsi törədən xüsusilə rayonun şəhər mərkəzinə və eyni zamanda rayonun Zarağan, Aydın Qışlaq, Sultan və Nuxa kəndlərinə sel təhlükəsi törədən Dəmiraparan çayında 100 paqonmetr əsaslı bənd, eyni zamanda 165 paqonmetr dövlət investisiyası hesabına əsaslı bənd vurulub. Bundan əlavə Qəbələ rayonunun digər çaylarında da məcra təmizləmə işləri aparılıb. Daha 120 paqonmetr əsaslı bənd vurulması da planlaşdırılır. Hazırda durduğumuz rayonun ən gürsulu çayı olan Dəmiraparan çayı gördüyünüz kimi başlanğıcını Qafqaz dağlarının ətəklərindən götürür və aprel ayının sonu, may ayında, iyun ayının əvvəlində yüksək istilərin düşməsi ilə əlaqədar qar əriməsi ilə əlaqədar bu çayda bəzən olur ki, hətta 150-200 kub metr bir saniyədə su keçir. Bu çayda aparılmış əsaslı mühafizə bəndlərinin hesabına demək olar ki, artıq sel sularından ətrafa vurulan ziyanın qarşısı demək olar ki, alınmışdır. Yaşayış məntəqələrinin sel sularına mühafizəsi ilə yanaşı Qəbələ Suvarma Sistemləri İdarəsinin əsas ana fəaliyyət sahəsi Qəbələdə kənd təsərrüfatı ilə məşğul olan fərdi fermer təsərrüfatlarının suvarma su ilə təmin edilməsindən ibarətdir. Qəbələ Suvarma Sistemləri İdarəsi 970 kilometrdən ibarət olan kanal və arxlardan qurulmuş böyük bir suvarma şəbəkəsi ilə 11.300-dən artıq fermer təsərrüfatına xidmət edir. Hər il olduğu kimi bu ildə bitkilərin suvarılmasını daha yaxşı təmin etmə məqsədi ilə kanal və arxlarda lildən təmizləmə işlərinə başlanılıb. Bu günə qədər artıq 60.000 kub metrdən artıq lildən təmizləmə işləri aparılmışdır. Bu isə o deməkdir ki, haradasa təxminən 25 kilometrdən artıq kanal və arxlarda lildən təmizləmə işləri aparılmışdır və işlər bu gündə sürətlə davam etdirilir. Son illər ölkə rəhbərinin qeyri-neft sektorunun inkişafı ilə əlaqədar kənd təsərrüfatının inkişafı etdirilməsi ilə bağlı, xüsusilə mineral sahəsində apardığı işlərlə əlaqədar Qəbələ rayonunda da xeyli işlər görülmüşdür. Belə ki, son illərdə su itkilərinin qarşısının alınması məqsədi ilə əsas kanallara beton üzlük çəkilməsi bizim rayonumuzda da yüksək templə aparılır. Bu günə qədər artıq 11 kilometrdən artıq təsərrüfatlar arası kanallarda beton üzlük çəkilmişdir. Bu ildə təxminən 2000 paqonmetrə qədər beton üzlük çəkilməsi planlaşdırılmışdır və hal-hazırda bu işlərə də başlanılmışdır. Qeyd edək ki, rayon ərazisində 972 kilometr uzunluğunda suvarma şəbəkəsi mövcuddur. Əsas su mənbələri Dəmiraparan çay, Vəndam çay, Həmzəli, Bum, Tikanlı, Qara çay və Qara sularıdır.